Tayvanda kraton qasırğası nəticəsində xəsarət alanların sayı 667 nəfərə çatıb. Bu barədə adanın fövqəladə hallar qərargahı məlumat yayıb. Daha əvvəl 490-a yaxın yaralının olduğu bildirilib. Qasırğa nəticəsində ümumilikdə 2 nəfər ölüb, 1 nəfər itkin düşüb. Hakimiyyət orqanları təhlükəli ərazilərdən 11 mindən çox insanı təxliyə edib. 420 mindən çox evdə elektrik enerjisi, 608 min evdə isə su kəsilib.